Едины! Все, продаю! Вай, вай, вай! Язык сейчас! Язык! Зериман Дент! Ты сестри! Павлина! İntikamların kim olduğunu yaxşı bildin. Eğer bundan sonra haradasa, nə vaxtsa dilindən bir söz qaçırsan, bu dəfə sənin dilini kəsəcəm. Bildin? Sus! Səhv qapıya gəlmişsən. Yox. Deyən görüm, mənim əzizim, sevgilim, bir dənəm, gözümün ağqırası, xəyaləm, uşağımın anası burada yaşamır. Düz gəlmişəm. Mən səni başa düşə bilmirəm. Neyi nəmək istədiyimi heç bir başa düşə bilmirəm. Əzizim, az qalıb. Hər şeyi başa düşəcəksin. Belə deyə-deyə elə bu vəziyyətə düşmüşük. Bu dəfə yalandan boş-boş sözlər demirəm. Söz verirəm sənə. Bu alt-üst elədiyim şəraiti, vəziyyəti düzəldəcəm. Mən sənə ispat edəcəm. Görəcəksən, biz haqlıyıq, biz bir yerdə olacaq. Sadıq öldürəcəksiniz? Bəlkə komandar müəllimlə... Bəlkə Sadıqdan əvvəl səni öldürüm, hə? Mən sənin fikrini soruşmadım, əmr elədim. Ülviyyə xanım. Nə vaxtdan mənim sözümün üstünə söz deyirsən, hə? Sadiq hardadırsa, tap gətir. Bir dəfə oğluma görə adam öldürtmüşəm. Bu dəfə oğluma görə özüm öldürəcəm. Sadiq! Getməyini dilim dedim. Ayaqlarım geri qayıtmaq istəyir. Dediklərimə ağlım qərar verdi. Ürəyim yenə sənin yanında olmaq istəyir.
Gözlərim gözlərinə baxmaq. Əlim əlinə toxunmaq istəyirəm. Nə istədiyini sən heç vaxt bilmədin. Bizi ayırmağı mən yox, sən seçdin. Zarafat edirsən, hə? Məni qorxutmaq üçün deyirsən də? Barbaz. Kaş ki zarafat olardı. Timur. Sən bilirsən, nə deyirsən? Aydandan danışsan, hə? Mənim canımdan. Aydan mənim qoyub gedə bilməzə bilirsən sən? Aydan ölüb. Mən ona dərin zarafat edirəm. Mən dərin zarafat edirəm. Dərin zarafat edirəm. Aydan. Aydan ölə bilməz. Sən nə olursun? Aydan ölə bilməz. Aydan ölə bilməz. Məşəsən. Aydan. Aydanı gidin. Aydanı gidin. Aydan'ı öldürüp ben. Öldürüp ben. Öldürüp ben. İnsafsızlar. Öldürüb atıblar buraya. Gör, bir dəfədə belə insafsızlıq görürsən. İndi əsas məsələ onun yolunu gözləyənlərə bu xəbəri verməkdir. Alo. Alo. Üstündən kimliyini təsdiq edən bir sənəd tapmasaq, növbəl işimiz ağır olacaq. Altay. Oldu. Mən təcili getməliyəm. Nəsə öyrənsəz, mənə də məlumat verərsiniz. Yaxşı, narahat olma. Get, mən iltifatla gələrəm. Get, get Altay, get. Bilseydim bu planların axırı belə olacaq. Bu oyunu oynamazdım. Bu oyunu oynamasaydın, evet. Sadiqi də qaytara bilməyəcəydin. Hər ziyanda bir xeyir var. Sən gəl bu tərəfdən bu işlərə bax. Sadiqi də başa düşmürəm. Gəlib danışıb çıxıb getdi. Heç imkan vermədi mən sözümü deyim. Həyat, sən yaxşı fikirləş. Əgər sənin həyatında doğrudan da sevdiyin, çox istədiyin biri varsa, demək sənin xoşbəxt olmaq şansın var. Onu qoymaya çara getsin. Getsə, sənin xoşbəxtliyi özünlə aparacaq. Qoyma, imkan vermə.
Ne oldu? Bilindi zaten kimliği. Yo, üstünde hiçbir senet yok idi. Ona göre de bilinmedi. Ama bir on bilem ki haradasa 25-26 yaşlı bir kadın. Sen özün gördün sen ha? Yok, cesedi hele görmemişim. Şimdi morga birazdan gideceğim. Benim için de maraqlıdır görsen bu. Böyle cavan bir kızın kimle düşmançılığı olabilir? Maraqlıdır. Necəyən heç nə? Bir dur göz yüzdə özüvə bax, ağlamaqdan gözlərin qıpqırmızı ol. Hə? Bu vaxt elə eşkinə heç nə demə. Öldürüb hal atdığını bilmirik. İndi desən, sən eşkin inanmayacaq. Bəlkə Teymur sənə xətirvə dəyib, hə? Ona görə biləsən? Yox. Özüm ağlamaq istəyirəm. Tək olmaq istəyirəm. Onda mən gedim. Soruşmayacaqsan mənə nə olur? Əgər indi buradasansa deməli hər şey yaxşıdır. Sadiq, mən sənə görə bugündəyəm. Mən sənə görə ölümdən döndüm. Mən səndən heç nə xahiş eləməmişdim. Yenə nə oldu hə sənə? Niyə dəyişdin? Nə oldu da? Nə sözüm varsa tezdir. Yoxsa daha çox xətrinə dəyəcəm. Yaxşı. Ayağımı kamandar bugünə salıb. Sənə yaxın olduğumu bildiyi üçün məni şantaj elədi. Sadiq, gəl gedək buradan. Həyat bir yerdə bədbəxtisən, başqa yerdə. Demirəm sevgili kimi gedək. Dost kimi gedək. Götür məni, apar buradan. Hə? Onsuz da burada bizə rahatçılıq yoxdur. Bayaq verdiyin suala indi özün cavab verdin. Bax, mən buna görə səndən uzaqım. Heç vaxt sən deyən olmayacaq. Düz deyirsən, ana, özüm gülür. Bundan sonra eləmişə belə olacaq. Baba, sən haqlıydın, düz deyirdin. Mən də sənə yadındadırsa demişdim ki, mən nə edirəmsə ailəmin yaxşılığı üçün edirəm.
Düz eləyirəm. Elə də olacaq. Bəlkə biraz dincələsənəm. Aydandan bir xəbər alınan sonra dincələrəm. Bacısı ilə danışmışsan, bəlkə nəsə bilir o. Hə, yaxşı fikirdir. Qoy mən onu yığım. Alo. Hə, gəlirəm, gəlirəm, gözləyin. Nə oldu? O tapılan qadın cəsədinin kimliyi bilinib. Mən getdim. Yox, şunu gözləmə də səndən gedim. Yox, sən Altayın yanında qal, nəsə bir şey olsa mən xəbər verərəm sizə. Yaxşı. Nə oldu Altay? Cavab vermir. Bəzən insanlardan qaçmalısan ki, biləsən kim sənlə birlikdə qaçır. Kim addımlarını yavaşladır. Kimlər sənə çata bilməyəcəyini fikirləşib, arxasını dönüb gedir. Bəzən səhv eləməlisən ki, hər şey dağılanda kimin sənə əl uzatdığını, kimin sənə ikinci şansı verəcəyini, kimin səni səhvinlə buraxıb gedəcəyini biləsən. Bəzən də geri addım atmalısan ki, arxada kimlərin dayandığını görə biləsən. Bəzən yox, həmişə başladığın cümləni özün qurtarmalısın. Yoxsa nöqtəni başqası qoyar. Əgər yenə eyni sözləri deməyə gəlmişsənsə, mən səhvimi başa düşmüşəm. Nə olar, ağır danışma Məynət. Yoxlamam. Bilirəm. Əvvəl çox səhv eləmişəm. Elə mən də ona görə gəlmişəm. Fikirləşdim ki, sən səhvlərini başa düşmüsün. Fikirləşdim ki, sən düzəlmişsən. Ona görə də istəyirəm səni bağışlayam. Bugündən sonra dostluğumuz davam edə bilər. Yaman qarın sana.
Axır ki istədiyini aldım. Mən sənə demişdim axı. Geç tez mənim olacaqsan. Xəyalənib bu qədər sevdiyimi bilə-bilə bildiyindən dönmədim. Bu dünyada nə istəmişəmsə, hamısını əldə eləmişəm. Qardaşım qızının da başına nə oyun gətirdimsə, sənə görə gətirdim. Xəyalən də çöllərə didərgin saldım. Səni sevdiyim üçün elədim hər şeyi. Afar qaytar, aldığın yerə. Adımı ver, alacaqlar. İndi bacısıyla ayrılacaqsınız. Aydanla işimiz bitdi. Rədd eləyin, bacısında çıxsın, geçsin də. Sadiq Ziyadxanlı, ölümün kamandarın yox, mənim əlimdən olacaq. Sən mənim oğluma, Tunarıma necə qıydınsa, mən də sənə elə qıyacam.
Dilimi kökündən çıxaram. İşinlə məşğul ol, işinlə. Neyim, narahatam da. Qızı qaçırtdıq. Apardıq avtobusun üstünə. Videoları göstərdik. İndi bilsə, ikimiz də bitdik. Gəl sən narahat olma. Gəl narahat olma. Dediyim kimi get, işinlə məşğul ol. Get. Get. Aydındır. Elə bir şehirdir. Rəngin sağalıb, nə olub? Nəfər. Mən bunu Altaya necə deyəcəm? Qorxutma mən, nə olub? Tapılan qadın cəsədinin kimliyi bilindi, Nofər. Kimliyi ki? Bu cəsəd Aydan cəsədidir. Aydan ölüb, Nofər. Həyat, komandarla bağlı əlimdə şox xəbərlər var. Bu qədər olanlardan sonra onun haqqında mənə heç nə maraqlı deyil. Amma xəbəri eşitsən belə deməyəcəksən. Komandarın Səbinə və Tunardan başqa da övladı var. İkinci ailəm, indi də ikinci övlad. Kimdir o? Tanıyırsan onu. Onu nəyin ki mən? Ətrafımızdakı hamı yaxından tanıyır. Yaxşı. Kimdir o bizim hamımızın tanıdığı? Dəqiqləşdirməmiş deməyəcəm. Yaxşı, dəqiqləşdirib deyərsən. Hələlik.
Niye bizim hamımızı buraya yığmışsan? İndi bilersen, narahat olma. Eleş, eleş. Demeli böyle. Əzizlərim, sizi bura yığmaqda məqsədim budur ki, hamımızın sevimlisi olan Dünya xanım, bibimiz mənim ailəmi dağıdan 200-lü bir ifritədir. Fuad! Rəşad, sən nə danışırsan? Bir dəqiqə. Baxın, mən bu saat izah eləyərim nə danışırım. Eləş, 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 bax. Bəli, mən boynumu alırım bu günlər ərzində. Bu oyunu oynadım. Çünki hər şeyin günahkarı dünyadır. Bu evə gəlməkdə də məqsədim buydu ki, xəyaləni bibinin şərindən, böhtanından qoruyum. Baxın, hələ dünyaya gəlməmiş. Evladımı, körpə balamı öldürməklə hədələdi məni. Buyurun, baxın, göz qabağında. Yaman qarın sana, axır ki istədiyini aldın. Mən sənə demişdim axı, geç tez mənim olacaqsan. Xəyalənib bu qədər sevdiyimi bilə-bilə bildiyindən dönmədin. Bu dünyada nə istəmişəmsə, hamısını əldə eləmişəm. Qardaşım qızının da başına nə oyun gətirdimsə, sənə görə gətirdim. Fəyərlərin də çöllərə didər gecə aldım. Səni sevdiyim üçün elədim hər şey. Bax, gör, ölüb. Bilmirsən Rəşad kimin oğlu? Bundasın! Çar olmasınlar! Çar olmasınlar!